Bölgelerde yeni subsidiya mexanizmlərinə keçidlə bağlı marifləndirici görüşlərə başlanıb. Bu çərçivədə Masallıda elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi ilə əlaqədar keçirilən görüşdə bildirilib ki, elektron kənd təsərrüfatı informasiya sisteminin daxili və xarici sistemlər ilə inteqrasiya imkanlarını geniş əhatə edən və kənd təsərrüfatı zəncirinin qurulmasına zəmin yaradan vahid bir sistemdir. Bu sistem şəffaflıq və operativlik baxımından fermerlərin işini asanlaşdıran və kənd təsərrüfatı məhsullarının ilkin mərhələsindən son mərhələsinə qədər bütün biznes prosesləri əhatə edən modulların formalaşdırılmasını özündə birləşdirir. Bütün rayonlarda bu yerli icra orqanları ilə birlikdə bu subsidiya mexanizminə keçidi asanlaşdırmaq üçün belə bir maarifləndirici tədbirlər həyata keçirək və izahat işləri aparaq elə etmək lazım bilirik ki, fermerlərimiz bu subsidiyadan asanlıqla yararlana bilsin.